Salam əziz 7-ci sinif şagirdləri. Bugünkü video dərsimizdə səhifə 101-102-də parçanın yarıya bölünməsi mövzusunun çalışmalarını sizə izah etməyə çalışacağam. İnşallah video dərsə başlamamışdan əvvəl demək istəyirəm ki, mən arada özüm çalışmaları ya bir çalışmada çox variant olarsa, o variantlardan bir ikisini özüm buraxıram ki, burada köçürmə məqsədi ilə istifadə olunmasın. Mən istəmirəm mənim kanalımdan siz köçürmə məqsədi ilə istifadə edəsiniz. Mən məqsədim burada sizə öyrətməkdir, çətinlik çəkənlərə kömək etməkdir. Ona görə burada köçürmə məqsədi ilə istifadə olunmasın deyə mən arada özü buraxıram. Uşaqlar, mən onsuz yetərincə burada inanıram ki, mən çalışmaların həllini izah edirəm sizlərə. İnanıram ki, və siz başa düşürsünüz də bunları. Çünki şərhlərdə oxuyuram, sizin rəylərinizi oxuyuram və hamısını nəzərə alıram. Hər bir sözünüzə fikir verirəm, onları nəzərə alıram. Və görürəm ki, həqiqətən sizlər başa düşürsünüz. Və inanın ki, mən o şərhləri oxuyanda o qədər sevinirəm. Yəni, mənim heç gün ərzində həqiqətən vaxtım olmur. Sonra video çəkirəm. İnanın, hər demək olur ki, mən şərhləri günün axırında fikirləşirəm ki, mən şərhlərə baxmadım və şərhlər qaldı. Uşaqlar bilmədim nə yazdılar, onların fikirlərini bilmədim, nə istədilər, nə istəmirlər, bunu bilmədim. Amma çalışıram ki, həmişə şərhlərə baxım və sizlə əlaqədə olum. Çünki mən sizlərlə tək əlaqə saxladığım yer şərhlərdir. Mən də sizin istəmirəm köçürmə məqsədi ilə istifadə edəsiniz. Mən həqiqətən sizə köməklik məqsədi ilə bu kanalı açmışam. Ona görə də arada özüm çalışmaları buraxıram ki, köçürmə məqsədi ilə istifadə olunmasın. Və mən bir çalışmanı izah edirəmsə və ona baxıb başa düşürsünüzsə, digər çalışma sözünüzlə rahatlıqla edə bilərsiniz. İndi gəlin, baxaq çalışma birdə nədir? Şaquli vəziyyətdə çəkilmiş hər hansı uzunluğa malik MN parçası. Bax, bu MN parçasıdır, düzdürmü? N parçası. Bizə demir bu MN parçasının ölçüsü nə qədər. Mən də ixtiyari ölçüdə çəkmişəm. Deyir ki, MN parçasının orta nöqtəsini qurun. Orta nöqtəni necə quracaq? Pərgər vasitəsilə pərgəri götürürsünüz əlinizə. İti ucunu qoyursunuz M nöqtəsindən. Digər ucu da, baxın, bu parçanın uzunluğu boyda olsun. Bu parçanı siz, bu pərgəri parçanın uzunluğu qədər açırsınız. Baxın. Pərgər parçanın uzunluğu qədər açıldı mı? Açdıq. Sonra və bunu çevrəyə tamamlayırsınız. Yarım çevrə də olar, fərqi yoxdur. Tamamladıq bu şəkildə. Baxın, görünür mü? Bilmirəm. Karandaş o qədər nazik çəkir ki, yəni görünüb görünmədiyinə əmin deyiləm heç. Biraz qalınlaşdıram belə. Bu şəkildə çəkdik, düzdürmü? Sonra həmin eyni prosesi yenə təkrar edirik. İndi N nöqtəsindən qoyursunuz. Ucu M nöqtəsində olur və buradan da yenə eyni əməliyyatı aparırıq. Yəni, tam çevrəyə tamamlamaq yəni vacib deyil uşaqlar. Bu o qədər nazik çəkir ki. Baxın, bu şəkildə çəkdik. Videonu biraz yaxınlaşdırım ki, görəsiniz. Demək, baxın, bu şəkildə və bu şəkildə çəkdik. Və bu çevrələrin kəsişmə nöqtəsi var. Baxın, bu nöqtədə bir də bu nöqtədə nəyinədir? Kəsişdi, gördünüz mü? Yəni, bu çevrələr tamamlamaya ehtiyac yoxdur. Demək ki, nəyinədir uşaqlar? Biz bu MN parçasının orta nöqtəsini qurmaq istəyiriksə, əvvəl orta nöqtəsini qurum, sonra yenidən danışım. Demək, bu çevrələrin, baxın, bu çevrə buradan gəlir, belə keçir, bu birisi də buradan gəlir, belə keçir. Bu çevrə gəlirdi, belə keçirdi, bu da gəlir, belə keçirdi. Kəsişmə nöqtələrini gördünüz, düzdür mü? Bu kəsişmə nöqtələrini birləşdirək. Və bu olacaq bizim MN parçasından, demək, MN parçasının orta nöqtəsi olmuş olacaq və biz bura orta perpendikulyar endirilmiş olduq. Həm də biz, indi mən bunu niyə perpendikulyar endirdim? Bax, bu bunun orta nöqtəsidir. Orta nöqtəsindən biz bir düz xət keçirdikdə MN parçasına perpendikulyar endirmiş olduq və bunu da demək istədim, çünki səhifə 103-də parçanın orta perpendikulyarı tapılması mövzusu var. Orada da nə edəcəksiniz? Eyni ilə İki mövzuda da əslində eyni şeydən danışır uşaqlar. Yəni, ardıcıl mövzularda eyni şeyləri edirik deyə ikisini deyə bir mövzuda izah etmək istəyir. Bir videoda izah etmək istəyir. Baxın, nə edirik? Bir həmin parçanı çəkirik, MN parçası. Və sonra pərgarı həmin o parçanın bir ucuna qoyub, qoyuruq
Ve pərgarın diğer ucunu parçanın diğer ucuna koyuruq. Yani pərgarı biz emin parçası kadar ne edirik? Açırıq. Açdıq emin parçası kadar. Koyuruq bir dəfə M nöqtəsinə və M nöqtəsinə koyandan sonra baxın bu şəkildə biz çevrəni yarım çevrə çəkirik. Sonra eyni prosesi N nöqtəsindən koyuruq uşaqlar. N nöqtəsindən də bu çevrəni çəkdik və görürsünüz ki, bizə lazım olan hissə bu kəsişmə olan hissədir. Bu kəsişmə olan hissədir. Bu kəsişmə olan hissədə gördük ki, onlar ikisi bax belə gedir. Düzdürmü? Bax belə gedir. Düzdürmü? Kəşiklər. Bizə o kəsişən nöqtə lazımdır. Bu kəsişiklərin nöqtə var hava bura. Bu nöqtələri götürürük. Həmin o nöqtədən aşağı indikdə görürük ki, bunların kəşmə nöqtəsi budur. Yəni. Biz aşağı perpendikulyar endirməklə, aşağı düz xətt endirməklə biz onun orta nöqtəsini tapmış oluruq. İndi gələn mövzumuzda parçanın orta perpendikulyarını tapandı. Yəni eyni bu prosesləri gedəcək. Eyni alqoritmi təkrarlayacağıq orada da. Çalışma bir eyniliklə bu cür həll olunur. Uşaqlar, çalışma 2-də deyir ki, kitabı koymasam size. Çalışma istedik ki, uzunluğu verilmiş 2 A ve B parçalarının cəminə beraber olan parça qurun ve alınmış parçanı yarıya bölün. Bir A parçası çekin, bir B parçası çekin. Yani çok büyük olmasın. Çalışın 2-3 santimden artıq ya da 1 santim, biri 1 santim olsun, biri 2 santim olsun, biri 1 yar olsun, biri 2 olsun. Yani 3 olsun, 4 olsun. Çok büyük çekmeyin ki, çünkü onu çevreye çekersen çok büyük alın. Yani sizin realizat defterinizde de çok belə büyük alınmasın. Demek deyir ki, sonra deyir A, B parçalarını sən onları ölçersen, neçə santim olduğunu bilersen, cəminə bərabər olan bir parça qur deyir. Yəni A ve B, tutalım A 2 santimdir, B parçası 1 santimdir, elə də 3 santim onların cəmi. Aşağıda bir C parçası çək, 3 santimli olsun. Yəni A üstə gəlir, B bərabər C kimi götür, 2 santimlə 1 santim eləsin 3 santim. 3 santimli bir parça çək, onun orta nöqtəsində necə quracaqsan? Bax, eyniyle bu şekilde quracaqsan. Əvvəlcə her nöqtədən o necə quracaqsan, sonra eyniyle bu cür sonra her tərəfdən, parçanın her tərəfindən qoyub belə çevrələr çəkəcəksən, sonra olan kəşmə nöqtəsini götürəcəksən. Sonra uşaqlar 4-ə baxaq. Kör bucaqlı MNK. Üç bucağı çəkin, kör bucağı olsun ama. Pərgər vasitəsilə onun tərəflərinin orta nöqtələrini müəyyən edərək medianlarını qurun. Demə uşaqlar çalışma, baxaq. 4-də. 4-də. Deyir ki, MNK üç bucağı çəkin. Kör bucaqlama olsun. Gəlin bir kör bucaqla MNK üç bucağı çəkək. Kör bucaq nədir uşaqlar? 90 dərəcədən böyük olan uşaqdır. Mən biraz bunu yerə aşağıda çəkərdim ki. Demək, kör bucaqlıdır bu yetərincə. İndi bax necədir? Bunu pərgər vasitəsilə istifadə et. O medianlarını qur. Median da neynir de bilirsiniz ki, median tərəfi yarıya bölür. Median neynir? Tərəfi yarıya bölür. Bax, median tərəfi bölür. Təm bölən bucağı bölür. Perpendikulyar tərəfə 90 dərəcə bucaq altında endirdir. Bunları əzbər bil. İndi biz bu tərəfi yarıya bölmə pərgər vasitəsini necə qururduq? Bax, ondan istifadə edəcəyik. Ona görə nə edirik? Bunun bir ucunu buradan, bir ucunu buradan qoyuruq. Bir belə, nə qədər böyük oldu ayaqlar. Üç bucağı böyük çəkəndə baxın, belə böyük alınır. Ona görə çalışın, siz balaca çəkin. Baxın, bunu belə çəkdik. İndi bunu eyni bu birisi ucundan qoyuram. Belə, bu şəkildə belə çəkməyə çalışıram. Baxın. Baxın. İndi biz bu orta nöqtəsini necə quracaq? Çevrələrin kəşmə nöqtəsi. Baxın, neynədik? Bu MNK-nı hiç qeyd etməmişəm. Bir qeyd edim. M,
MNK biz əgər K bucağına, K təpəsindən MN tərəfindən median çəkmək istəyiriksə, biz medianı necə çəkə bilərik? Median bilirik tərəfi tən yarıya bölür. Mən MN parçasının nəyini bilməliyəm? Yarısını bilməliyəm. Yarısını da bilmək üçün mən bunu pərgər vasitəsilə yarıya bölmədən istifadə edirəm. Pərgər vasitəsilə necə yarıya bölürdük? Götürürdük pərgərimizi. Bir dəfə ucunu açırdıq əvvəlcə MN parçası qədər. Açdıq. Bir dəfə M nöqtəsinə qoyurduq ucunu N qədər belə bu şəkildə yarım çevrə şəkildə çəkirdik. Bir dəfə N-ə qoyurduq ucunu N belə bu tərəfdə şəkildə yarım çevrə çəkirdik. Sonra o çevrələrin kəsişmə nöqtələrini, bax kəsişmə nöqtələri burada, bir də burada kəsişdi, düzdürmü? Buralardan xəttkeşlə götürürdük. Bu çevrənin kəsişmə nöqtələri ki var, ha bax. Kəsişmə nöqtələri bu burada kəsişir, bir də burada. Bunları birləşdirmə. Bax, bunlar birləşəndə hardan gəlir birləşir? Bax, fikir verin. Burada. Bax, bu nöqtədən keçir, düzdürmü? Bu nöqtədən keçdi. Demək ki, bizim MN parçasının yarı nöqtəsi, yarısı hara olacaq? Bu nöqtə olacaqdır. Bəs biz bu şəkildə bunun medianını çəkə bilərik. Bu şəkildə biz bunun medianını çəkə bilərik. Görünürsünüzmü uşaqlar? Yəni çox sadə şəkildə çəkə bilərik. İndi bu çevrələri sildim ki, bu birisi təpələr içində qura. Demək uşaqlar, indi nə edəcəm? N təpəsindən çəkmək istəyirəm. İndi gəlin baxaq. İndi bu şəkildə ayıraq. Bax, eyni bunun qədər açıram. Baxın, gördünüz? Bax, MK-nın orta nöqtəsini bilmək istəyirəmsə, buyuram, N nöqtəsinə batırdım, iti ucunu N nöqtəsinə batırdıram və bu şəkildə bir çevrə keçirməyə çalışıram. Baxın, bu şəkildə. Yemə maşallah çəkərdim ki, ADR-dən yuxarısına gelib çıxmazdım. Bu şəkildə oldu. İndi bu iti ucunu K nöqtəsinə batırtıb buradan bu şəkildə çəkirəm. Baxın. Və bunların kəsişmə nöqtəsi hara oldu? Bir buru oldu, bir də idi, burada oldu. İndi mən bunları belə düz xətt keçirmə vasitəsilə qoyduğum zaman görürəm ki, MN-in orta nöqtəsi gəlir hara düşür? Bax, bura düşəcək. Demək ki, mən buradan M təpəsindən NK-nın ortasına median, bax, bu şəkildə çəkə bilərəm. Və bura bərabər olmuş olacaq, bura isə bura bərabər olmuş olacaq. Çünki median tərəfi tən yarıya bölür. İndi baxaq, bunları da təmizləyək. İndi biz uşaqla nə edirik? N təpəsindən K-ya, N təpəsindən MK-ya çəkmək istəyirik. N təpəsindən K-ya çəkək. İndi bu artıqları silim ki, başınız qarışmasın, görə biləsiniz. N nöqtəsi N təpəsində çəkmək istəyirəmsə, bunu bu qədər açacağım. Uşaqlar, bu qədər açdığımda indi mən nə boyda burada bir çevrə alaram, heç bilmirəm. Demək, baxaq, bu qədər olsun. Bunu biraz yığaq. Bu qədər oldu. Baxın, bu qədər açdıq bunu. Qaldırırıq indi. Bunun üçün də belə eləyək. Demək, biraz yığaq. Biraz yığmaq lazımdır. Yığdım. Ha, bu qədər. Uşaqlar, çox böyük alındı. Bu məsələ çəkmək çətin olacaq. Çox böyük alındı. Demək, bu şəkildə çəkək, heç göstərə də bilmirəm, çox böyük alındığına görə. Baxın, bu şəkildə bunu çəkək. Sonra K nöqtəsindən qoyaq daha bir tər bunu çəkək. Ona görə uşaqlar, çalışın, siz üç bucaqda falan da parça çəkərdə çox balaca çəkməyə çalışın. İndi bu nöqtədən də qoyub, baxın, bu şəkildə bunu çəkəndə, uşaqlar, mən bunu yuxarıdakı bunları aparıb kəsişdirə bilmədim. Çünki heç A4-ə belə sığışmadı. Yəni, bu. Düşünün, indi siz bunu riyaziyyat dəftərində edirsiniz. Ona görə mən sizə deyirəm ki, balaca edin. İndi bunu aşağıdakı bu kəsişən nöqtəsindən götürəcəm. Bu nöqtəsindən götürüb elə yuxarı qalxacam. Baxın, elə yuxarı qalxdığımızda da düz geçsək, bunlar da axır gəlib kəsişəcəklər bir nöqtədə. Buradan tutam. Bu şəkildə, bax, bu şəkildədirsə, demək ki, bunun yarı nöqtəsi buraya düşəcək. Da bunu belə qurmuş olaq. Yarı nöqtəsi buradırsa, MN-dən buranı birləşdiririk.
Və bu hissələr bir-birinə bərabər olmuş olur. Yəni burada bir dənə bax buradan bura qədər olan parça bir-birinə bərabər olmuş olur. Çünki biz median qurduq. Median quranda medianın çəkildiyi bucaqdan tərəfə median çəkdiyimiz zaman təpədən tərəfə median çəkdiyimiz zaman onu bərabər hissələrə ayırmış olacaqdır. Uşaqlar bu çəkməyimiz bu qədər olsun. Siz çalışın bunu. Bacardığınız qədər kiçik çəkəsiniz ki, siz bunu dəftərinizdə bu prosesi apara bilərsiniz. İndi uşaqlar baxaq çalışma 5-ə. Çalışma 5-də əvvəlcə oxuyaq görək nə deyir bizə. Uzunluğu 9,6 sm olan parçanı 4 bərabər yerə bölün. Bunun üçün əvvəlcə həmin parçanı neçə yerə bölmək lazımdır? Əlbəttə ki, əvvəlcə 2 yerə bölmək lazımdır. Bu bölgünü bitirdikdən sonra alınmış parçaların uzunluqlarını ölçməklə qurmanın düzgün yerini yetirdiyinizi dəqiqləşdirin. Aha, 9,6 sm parçanı. Əvvəlcə bir 9,6 sm-lik bir parça çəkək. Tam onda 6 santimlik bir parçanı deyir ki 4 bərabər hissəyə bölmək parçada parça məhdud sərhədlərini qoyaq 4 bərabər hissəyə bölmək üçün biz əvvəlcə bunu neçə hissəyə bölməliyik uşaqlar bax bu ümumilikdə 9,6 santimlik bir parçadır siz bunu 4 hissəyə böl deyirsəz siz əvvəlcə bunu 2 hissəyə bölməlisiniz bu çalışma neçə dəvəlcə dediyim sonra bilməzsiniz birdən çalışma nömrə 5-dir Bunu əvvəlcə siz 4 hissəyə bölməmişsiniz, əvvəlcə 2 hissəyə bölməlisiniz. 2 hissəyə də necə böləcək? Pərqar vasitəsilə yenə. Bilirəm, bəzi uşaqlar deyir ki, ay mənim, biz niyə bu pərqarla əlləşirik ki, götürək bu xətt keçiriyi qoyaq belə. Bilək ki, bu 9,6-nın yarısı nə qədərdir. Ondan sonra o yarıları da yarıya bölsək, bunu 4 hissəyə bölmüş olduq. Bilirəm, yəqin çoxunuz elə deyirsiniz. Amma... Pərqar dərsimiz budur. Pərqarla ölçmədi və biz bunu da etməliyik. Demək, necə yarıya bölürdük parçanı? Parça qədər açırdıq pərqarımızı. Bir ucunu buradan digər hər ucunu qoyacaq və çəkəcək. Yəni, bu şəkildə qoyuruq. Bunu bu şəkildə çəkirik. Bu şəkildə çəkəndən sonra ikinci təpəsindən, ikinci ucuna qoyuruq və pərqarımız vasitəsilə çəkirik. Demək, buradan batıraq, pərqarımız vasitəsilə çəkək. Və bunların iki çevrənin, yarım çevrənin görürsünüz ki, kəşmə nöqtələri var. Bu kəşmə nöqtələrini birləşdirəcəyik. Demək, uşaqlar, bunu qurandan sonra nə edirik? Bunun çevrələrin kəşdiyi nöqtələrə baxırıq. Bu nöqtələri birləşdirsək bu şəkildə, demək ki, bunun orta nöqtəsi hara olacaq? Bax, bura olmuş olacaq. Bax, bunların orta nöqtələrindən gələn hissələr bunun orta nöqtəsi olacaq. İndi demək ki, bu buradan yarıya bölündü. İndi bu yarıya bölünmüş parçaları bir də yarıya bölsə, indi iki hissəyə bölmüş oluruq. Birinci hissə, ikinci hissə. Bu yarıya bölünmüş parçanı təzədən yarıya bölsək, onda o 4 hissəyə bölmüş olacaq. Bunu yarıya bölməsini denirik. Bunu pərqarı yığırıq bu qədər. Bax, hər ikisi üçün eyni əməliyyat aparmalıyıq. Bunu buradan qoyuruq. Bunu biraz da yığaq bu şəkildə. Demək, baxın. Bu şəkildə indi bu əməliyyatı bu biri ucundan qoyuram. Eyni ilə bu şəkildə yenə çəkdik. Və bu çevrələrin kəşmə nöqtələrini də baxırıq ki, baba, bu buradan gəldi, bu buradan gəlirdi. Düzdürmə, bu buradan gəldi, bu da buradan gəldi. Demək, bax, bu nöqtələr onların kəşmələridir. Demək, buradan da belə bu şəkildə çəkdiyimiz zaman, demək ki, bu bunun yarı nöqtəsidir. Bax, bu parçanı, bax, bu parçanı yarıya bölünmüşdür. Biz də təzədən yarıya böldük. Bax, bu parçaydı. Ümumilikdə bizdə bu parçadır. Bu parçanı yarıya böldük, bunu aldıq. Bunun yarını da tezdən yarıya böləndə bunu almış olduq. İndi bu birisini yarıya bölürük. Bunu da yenə eyni ilə pərqarı qoyuruq. Bir dəfə bu ucundan belə bu sadə qələm o qədər zəif çəkir ki, bəlkə basmaq istədiyimdə də pərqar əlimdən çıxır. Sonra ehtiyatlı olun, bir də uşaqlar pərqardan əlinizə falan batmasın.
bu şəkildə çəkdiyimiz zaman bunların da orta nöqtələri bax. Bura, bura. Bura, bura. Görürsünüz, bax bu orta nöqtələr bura kəsişdi. İndi bunları birləşdirdiyimdə gələcəm burada. Bax, buradan keçmiş oldum, düzdürmü? Demək ki, bunun bu yarı porsası da buradır. Ümumilikdə 9,6 santimlik parçanı böldüm yarıya. Yarıya böldüm, iki hissəyə böldüm. Sonra o böldüklərimin yenidən təzədən də yarıya böldüm. Gördünüz mü uşaqlar? Və bu şəkildə hərəsinin nə qədər düşəcək? 2,4. 2,4, 4,8, 2,4, 2,4, 4,8, 4,8 eləyəcə 9,6, hərəsi 4,8 santim olmuş olacaqdır. Keçirəm indi növbəti çalışmamıza. Uşaqlar, çalışma 6-ya baxın, deyil, verilmiş parçanı 3 bərabər yerə necə bölmək olar? Pərgərdən istifadə etməklə AB 12 santim olan parçanı 3 bərabər yerə bölün. Uşaqlar, siz də götürərsiniz, pərgərinizi 12 santimlik parça çəkərsiniz. Özünüz artıq yəqin ki, öyrəndiniz necə bölmək lazımdır. Bölərsiniz, baxarsınız və görün ki, özünüz də sərbəst bölə bilirsiniz. Uşaqlar, baxın, sərdən pərgərlə ayırıram, bölürəm. Yəqin, bunları gördünüz. 7-ci çalışma çox sadədir. Əslində, 7-ni elə burada şəkildə verib, özünüz də edə bilərsiniz. 8 də eyni də bu tiplidir. Deyir ki, 2, 4, 8, 6 bərabər hissələrə bölün. Özünüz rahatlıqla inanıram ki, pərgərla, karandaşla çox rahatlıqla bunları işləyib bölə bilərsiniz. Uşaqlar, indi bunun davamında yeni video çəkib parçanın orta nöqtələrini izah edəcəm. Bu da çox sadə demək olar bir mövzudur. İnşallah uşaqlar mövzunu başa düşmüşsünüzdür. Gələn video dərsimizdə görüşərik. Kanala abunə olub mənə dəstək olmağı unutmayın. Bir də videonu bəyəndiysən, like elə. Oldu uşaqlar, gələn video dərsimizdə görüşərik. Hələlik.